Bizim böyük planlarımız var. Biz bərpa işlerine start verdik. Çalışacağız ki minalardan təmizləmə işleri kısa müddət ərzində başa çatsın. Dəymiş ziyanın qiymətləndirilməsi aparılsın. Və bununla paralel olarak artık infrastruktur layihələrinə start verildi. Bunu Prezident İlham Əliyev Laçın rayonunun Güləbirt kəndində Azərbaycan bayrağını qaldırdıqdan sonra bildirib. Horadizdə Horadiz Zəngilan Ağbənd dəmir yolunun təməl daşının qoyulduğunu deyən ölkə başçısı bu yolun çox böyük strateji əhəmiyyətinin olduğunu vurğulayıb. İlk növbədə ona görə ki, bu dəmir yolu azad edilmiş torpaqlara, deməli, həm vətəndaşların gəlməsi üçün, yüklərin daşınması üçün böyük əhmiyyətə malik olacaq. Digər tərəfdən bu dəmir yolu Naxçıvana gedəcək. Və noyabrın 10-da imzalanmış birgə bəyanatda Naxçıvan dəhlizinin yaradılması ilə bağlı xüsusi müddə var. Və artıq bu işlərə start verildi. Və bizim təşəbbüsümüzlə həyata keçirilən bu layihə əminəm ki icra ediləcək. Ve uzun fasilədən sonra Azerbaycan ve onun ayrılmaz hissesi olan Naxçıvan Muxtar Respublikası demir yoluyla birbirine bağlanacak ve beləliklə bizim hem strateji, hem iqtisadi, hem siyasi məqsədlərimiz həyata keçiriləcəkdir. Bölgəmizin uzun müddətli inkişafı, sabitliyin təmin edilməsi və bu müharibə risklərinin sıfıra endirilməsi üçün bölgədə nəqliyyat layihələrinin xüsusi rolu olduğunu deyən Prezident İlham Əliyev burada iştirak edən bütün ölkələrin ancaq xeyir götürəcəyini əlavə edib. Azərbaycan Naxçıvanla Türkiyə ilə birləşir. Eyni zamanda Rusiyadan Ermənistana dəmir yolu xətti açıla bilər. Bu xətt yalnız Azərbaycan ərazisindən keçə bilər. Eyni zamanda Rusiya ilə İran arasında Naxçıvan ərazisi ilə dəmir yolu bağlantısı olacaq. İranla Ermənistan arasında dəmir yolu bağlantısı olacaq. Türkiyə ilə Rusiya arasında dəmir yolu bağlantısı olacaq. Yəni bütün bölgə ölkələri bundan ancaq xeyir görəcək. Onu da bildirməliyəm ki, Bakı-Tbilisi-Kars dəmir yolunun istismara verilməsi nəticəsində artıq Rusiya ilə Türkiyə arasında bu dəmir yoldan istifadə edərək yüklər daşınmağa başlamışdır. Görün, nə qədər böyük bir uzaq görənlik göstərmişdik, böyük iradə göstərmişdik, eyni zamanda maliyyə resursları səfərbər etmişdik və bu dəmir yolları bağlantılarını biz təmin edirik. Bu ölkəmiz üçün lazımdır. Çünki ölkəmizin geosiyasi əhmiyyətini artırır, iqtisadi gücünü artırır. Çünki biz etibarlı tranzit ölkəsi kimi bundan böyük maliyyə gəliri əldə edəcəyik. Eyni zamanda bölgədə sabitliyin və sülhün təmin edilməsi üçün də bunun çox böyük əhmiyyəti var. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar.